Alar için şerref olubla Kerbela'ya, görürler o güzel haremin damında, o güzel kubbenin yukarısında bir kırmızı perçem var. Yani henüz kanı alınmayıp, kalıp oğlu gelene, kalıp imam-ı zaman gelene, her vakit imam-ı zamana geldik. O kırmızı perçemi götürer, onun evesine bir kere perçem isteyen bu gece bir yetim nevazlık eder. Cisrim müseyyibe düber kimse ki kuzar, kalbini dip musibet o gam fori dağdar. Der şeyleyip bakan da içi kaşı gümbedi, birbirlerine münzem olup hoş nümas var. Melun olur o gombede kaşi nimaların, tehdinde defn olup iki tesli bozor geva. Ağlar görenler gülürler, görmeyenlere arz edirem gümbed iki. Zarihileri birdi müşterek, gülsün nesip görmeyene hen yekerdiga. Tiflan-ı Müslüme o yer aram-ı gahidir, dünya boyu cereç kala dünyada yadiga. Katle fecine bu iki tiflen oresün, mektellere bakanda haber vardı bir şoma. Tasdik edibdi şeyh-i seduk bu rivayeti. Ey hame gitme müntehi ola maliden kena. Ey ibareti edirem sep deftere, kuş eyle düz sözü özü ve eyle kuşuma. Elhamdülillah ehli ilmi var, müntehiyyül amal, sadık olan kitaplardan değil. Mah-ı Muharrem'in onu tiflan-ı Müslüm'i, dam-ı cefaya saldı guruh-ı cefa şua. İbn-i Ziyad meclisine zinde gettiler, dastur haps verdi o mel'un fitneka. Zulmet saradi oldu nahan nur eler yere, mehbes üzi o tiflileri etti aşkıba. Her müddet içi kaldılar zindan-ı zulmide, İstigaza ne gördüler ne abi hoş geva. Bir gün çok etti mühnet eser hırda kardeşi, gördü vücudini sipahe zulmedi bir hesar. Geldi beyana kardeşine eyledi hitap, dedi dedem oğlu bildi vatenden ayrılmış, ahi bizim nenemiz var, bazımız var. Geldi beyana kardeşine eyledin hitap, ey mehbes-i cefa demene yar-ı gengusa. Gülsün mücaz germeni zindan-ı ban ile, söhbet edin hüviyetimiz olsun aşıkamdır. Can kalmayıp ne mende ne sende yorulmuşuz. Can kalmayım ne mende ne sende yorulmuşum. Şayet bize terahüm edin vermeye fişa. Müsbet netice aldı bu sözden o hoş siyer. Zindanda oldu nazir zindana intizar. Bir şahs idim başır murat mehbese, روشن زمیر و پیر جهان دیده مغزیدار. هر گن که تک الیندن تنان خوشگ جو، بی کوزن ایتینده بیراز آب ناگوار.
Zindan saraya koydu gedem, açdı kuflunu. Gördü o tifliler oturup zar o dinli fikar. Kast eyledi gazanı verip rücu eteyliye. Kast eyledi gazanı verip rücu eteyliye. No bağ veye agil açıp notke dörre bar. Acdad paki eleyip dür muarrifi. Roşan olup di metlebe ol pire baviga. Üzr istedi dedi beni affeyleyin ağa. İncitmişem sizi edirem indi etiza. Ağala azadı süz harac edüsüz yok sözüm gedin. Azmi vatan edin olasız belki kamika. Razı dönem her kapı dövlen denen öz ağlıya ağlıya diye. Allah göresem balan geldi. Yaxşı yazadar olacağım inşallah. Ağazadeler gündüz nehal olun geceler yol gedin veli. Gündüz nehal olun geceler yol gedin veli. Düşsüz ala ederler sizi ahu tek şikar. Allah heşim yadam siz eleme. Zindandan sıktı evvel bu iki kardeş bir gol boyun oldular. Ana geldi cana. Geldi cana, geldi cana. Azad olup kefesden iki bülbülü hezi. Şehre azim Kufe'de heyran dolandılar. Şehre azim Kufe'de heyran dolandılar. Niye? Ne aşina gördüler ne bir penahiga. Gem tutmuş idi kalbilerin yüzlerin kubar. Deryayı bir kerane belada üzerdiler. Sahil cezirdi gözleri ama garik var. Hükme mukadderat olara oldu rehnuma. Bir dudimane geldi o teflane gol uzar. Harisin eyali diğer akşam üstüdi. Gördüm iki tane bala zavala gol gola verdiler. Bir sağa cedeyler bir sola cedeyler. Geldim kabağa ağazadeler gecenin bu vakti. Şehrine aram idi harac edirsiniz. Dey bir mene baktı bir göğe baktı dedi ana garibiş. Ana garibiş. Beh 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 beh. Ev sahibi bir orat idi pak o salihe. Hoş sirat o megam teşeyyüde payda. Harisin ayalı özü şiyedi. Peygamber'e göre onlar sakladı qonaq. Mehman nevaz olup eledi kesbe iftiha. Bir rakdiha bir ferş edip ayrı yotağa gide. Dedi rahat yatın size zanim olan isa. Yumdu gözün o iki bala yattı gol boyun. Oldu mukaddime olara daim hem cevar. Bir muhteser keçibdi gelip haresele ingildi sual o pirizene. Pakon resligar. Hardan bu vakti de gelsen ey şagi sifat. Vermiş ne illete sana yüz hal inkisar. Verdi cevap Müslümin oğlanları büyün. Mehbesten eyleyübüle sarar. Ahu kimin olar? Hengof caize verecek zadeye ziyad. Elanine tapıbdi bu ünvanda intişat. Her kim tutup feraliler eylese esir.
نزد امیر ده olacak sahib etibar. Dedi İbn Ziyad dəsur verib hər kimi balaca balaları tapsa mənim yanımda əziz. Cəzdin nə qədri mən onları tapmadım vəli. İqbalim olmadı mənə əfsus sazigar. Meylə təam edibdi keçib rəxdi xabinə. Düşmüşdü piç otabə fəraşində. Hamçomar oğlanları görübdilər o yadə müslümi. Müslümin balaları yatıb o birisi otaqda. Yattılar aləmi rüyada müslümi gördülər. Şirin yuxu verib o onlara rəmzi istirar gördü əvvəl o balaca qardaş yuxunu durdu ayağa elə ağladı. Ağlamaq səsinə böyük qardaş da durdu. Qolun saldı qardaş boynuna dedem oğlu sən niyə belə ağlısan? Dedi qardaş əlanı atan müslümü yuxuda gördüm. Buyurdu bala çox narahat olmayın. Bu gecə mənə qonaqsız böyük qardaş da ağladı. Dedi qardaş mən də bu yuxunu görmüşəm elə ağlırlar. Haris eşitdi nalə səsin durdu xabidən. Gümbüş edibdi çon şotere məsli bi mahar divara sürtə sürtə əlin çatdı məqsədə səyyadi tək şikarilərin tat dilengli tat alar onların əvvəl gəldi yerlərin tapdı kim söz dedi dedilə aman ver deyə kimik vaqiən Ali bəni Haşim səğir o kəbir şücadilər. Bu balaca uşaqların qoftarına bax. Kimsiz dedi, dedilə aman ver deyə kimik. Verdim aman dedi sizə ol mərdə bəttəbar. Fərmayış etdilə qol bağır sala çük. Fərmayış etdilə qol bağır sala çük. Dobaveye agil atamız merde namidir. Tanımaysan bizi Haris, Müslüm azizim. Müslüm azizi, seyfe beni Haşim oğlu yok. Öldürdü Kufede onu zulmüyle ahlina. Müslüm adını eşitti dedi yarısıyla'in hem de yürem ecem mene baktım olup diyar terk etmişiz bu gün bilirem konce mehbesi ama ölüm kemendine siz olmuşuz duça alar birbirlerine bağladı mühkem tenabile Doydu şikəncədən görəsən, çərxə kəz mədar qufl eylədi otaqı gəlib yatdı kamiyyat, zülfün yolub qonaq gətirən oldu şərimsat, harsın əyalı zülfün yolək, Allah əcəb zəhər ayalında şərməndə oldum, sübəhə kimin qoyub yüzünü astaniyə, Fəryad edib qonaqları tək, oldu əşkibar, dam cəfadə hər üçü ney tək sızıldadı. Yetdi gecə səbahə olub Nusəmi nəhar, gün keçdi şərqidən oyanıb Haris edəni, dil məcmərində ateş zülmü çəkib şərar, cəddi yətim uşaqları cisrün kənarinə. Burada neçə bəd söz var ha, həqqin ədalə. Cəddi yətim uşaqları cisrün kənarinə qəlbi peyəmbəri eləyibdür cərihədar dünyanı ağladıb o iki tifli dil həzin qatil əlində özlərini dərk edibdilər xatara yox idi eylədilər harisə xitab üç əmri də səni edirük sahib ixtiyar əvvəl budur ki zülfinizi kəz qulam tək bazarda furuş elə ey məldin abikar ya ki huzur ibn ziyad sitəm gərə öldürmə sən bizi elə bu halda apar
Gördü kabul eləmir. Gər etmişəm bu iki sözün heç birin kabul. Olsa bizim qitalimizdə rəyin üstü var. Ahir zamanda qoy iki rəkət namaz edək. Mehrabi də bizi görə ta afəridigar. Fəvrən edib namazı əda çox yubanmaruq. Hacət namazıdır bu namazın çox əcri var. Üçüncü şərti harisi bir şərm edib qəbul. Bu ümdə qəmdə ağlamayan gözlər ağlayar ağlar. Gəldilər fəraçın suyundan dəstəmaz aldılar. Rubə qiblə durdular. Bir göyə bax eylar, bir Mədiniyə bax eylar. Nənə, nənə, day yolumuzu gözləmə. Öldü Cəlal. İstəyən nalı ucalsasın bu gecə, yetim nəvazlıq edəsən, imam-ı zəmani dəvət edək. Dərdin var, mərizun var. Bir iddə giriftar deyə, hərə bir dərd ilə gəlib Hüseynin əzaxanəsinə. Hər hacətin var gətir nəzərə. İtman edin nəmazı nə gilin uşaqları. Zolm o cəfayı harisi gül fikri də əyat. Atdı əlim yıxıb deyərə xırda qardaşı. Qurban kəsən necə quzu qurban tez yıxar. Qardaş görmdü qardaşı cəllad əlindədir. Quş tək qalıbdı pəncəyə qatildə çırpınar. Dedi zalim sən bil Allah bu qardaşımı öldürmə. Axı niyə bu əndazə iltimas edirsən? Dedi evi yıxıla qardaşımı gələndə nənəm tavşırıb mənə. Nələm yol gözlə. Qardaşımı gələndə nənəm tavşırıb mənə. Göz yoldadır. Sayar ağlar o zalim etsin ailemedi istedi büyük kardeşim başım bedenden ayrı cürdü balaza kardeş ile yana yana yalvarır zalim gelmeni öldür ah inenemi nesret var toyada bu kardeşime nelem ağlar kalır. Nənəmin əsrət var, suyudə bu qardaşım ay. Kəs mənim zülə ey ha ve sebirə başımı anama. Kəs mənim zülm ilə. Kəs mənim zülm ilə. Harisi. Hal reseka hər başımı. Kəs mənim zülm ilə. Anama rəhm elə öldürmə. Elə nə böyük başım. Kəs
resmen inzil ilay ham riska fen başımı çazmen inzil ilay ham riska fen başımı anamara melaldir mabeyek gar as benim zulüm ile ey harisi Azmanim zil milayhan risikal fen başımı anama rahmeler anama rahmeler öldürme beyiş kardeşimi Gelmenim bak gila bu gane Dönen göz yaşıma Gelmenim bak gila bu gane Dönen göz yaşıma Tiğe borranı vüzlüm ile Benim koy başıma Veli evi hılan Nenem nezret var Toy eliye kardeşime Aman ay Kalbinin miyvesi bu taze Zaman dur anamın Dizinin taqətidir cisminə can dur anamın Evi xilən axı alam rəcəz yox Ecmə xamuş çərağini aman dur anamın Anama rəhm elə Öldürmə böyük qardaşımı Amalay amalay Əyal-i haris olarım yanım musibətinə Əməl edib o iki bülbülün vəsiyyətinə Boyadı qal ilə köynəklərin o xoş niyyət Mədinə şəhrinə bir buxcada edib bir sal Ağlar Gəlib Mədiniyə qasid yetişdi qəlbi dəddaq Tutubdi Müslümin ol qəmlu xanəsini soraq Gəzib tapubdi o dərqahi rubərudurdi Baxıb həmin qapıya qəməlin başa vırdı Dedi ilahi çətindir əcəb bu qəmli xəbər Ala görə bu iki qol şöyləci neylə Amalay, amalay, amalay Ağladı, ağladı qapı dalında
gözünün yaşın sildi, kulağsa göz yaşın, yüzden eyleyipdir pak, kapını vurdu sokağa hisde, kasidi kannak, alar aymın cezreyle cennet, Cenab-ı Müslümin ol, hırdaca kızın ağa, kapı zezim eşidir gelbiden çekipdir ağa, dedi ilahi cele kaş, yahşi müjde mene, n'olur gören atam oğlanlar gelir vedene. Amalaya, beh beh, kurbanem sesüve, cizletme sesüve ha. Amalaya, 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 bildi gözüm kalıp kapıda yalla. Durup o kız kapıya, bu hiyal ile karşıdı, yetişti ta kapını, istirab ile laştı, kapını aşacak o kız, gasit eyleyip tezi, kemal hürmet ile buhcani edip takdim, alar, bazı bir buhcuya baktı, bir gaside baktı. Dedi gasid oğlum gözler ve men kurban. Denen görmaya kardeşlerimi gördün sen ya yok. Dedi halim ben onlar görebilmedim. Veli sana yakışı sokağa gönderibirler. O kurdaca kıza arz eyledi o peyke melal, hediyedir sana kardeşlerin edi bir sal. Hadice bu kıza elinde kemal süret ile, anasına yetiribdir özün meserret ile. Dedi nene, nene ağlama. Dedi ana, dahi gel, tehvif ve gusse geldi sana. Anam balaları soğa gönder bile sana ailele. Nene ağlama. Balaların o, balaların o bir saretin yaldı. Özün fegan ile ol bu huca yüzüne zaldı. Hüdaya elhamdülillah, balalarım sardılar. Mele soğa gönder bile. Atan da bu güzel yanma, o gam kişiyi de ana. Şunu eledi bu güzelim bendin aca. Asa asa değil bala boy uzan el özgürba. Bala cedeyi al uza, kabızı bağlı kal al el kurban bala. Yan yan bala. Yanıyam valla, yanıyam valla. Valla bildi gözüm kalıp kapıda. Ecep nen özü yavuşu vakıda yada salıpsız valla. Ecep nen özü sokağa göndermsiz valla. Ağlar bazı bakır, elin koy bir elin başına. Nene falan yok şey, bu zalim bendin azey. Ay bala nazile büyüden, ay göz yolda olan. Ay bu gece ümid ile müslümün yetim balalarına çengi tevessül vuranlar. Ey imam zaman, ya bakiyyatul ahiyar, hazır sen erzeliye. Nolar imam zamanı devlet eder. Ey imam zaman, ya bakiyyatul ahiyar, ne gördüler bu kızada bir cüv kallı şey ne cüvar. Valla nelerlersin. Ne çəbət burada oxşama var. Oxşama həncə oxuyacaq Məkkinə dair eləyəsə. Sitəmlə kim sizi öldürdü?
Salim kurban. Bu kalli şey ne güzel. Bağrı kanlınız kurban. Laf ele ana dili diha, sizi şikar ele dihal, sizi rehmsiz cellat, başınızı çetdi sizin ansı zengi değil cellat, bala yetişti daha düzekin yalvaranda katilesiz, mecet kim oldu penahüz, düşen demiş gülesiz. Hayanda badi kazan, bağı ömrüze esdi. Hayanda baş yüzü biremi katiliz cezdi bala. Bala gebri saradı bala. Bala kim yüzüzü gibliye döndürdü bala. Koyup cenazesi kim? Şahi gül kimi başsız, gidipdi kim bu atasız, bazuzu qardasız, kimin əlində qalıb xırdaca qribanüs, cəfa ilə tökülüb hansı dəşdidə qanüs, müyəssər olmadı bari, yanınızda olsun anız, müyəssər olmadı, bari yanınızda olsun anız, başınızın üstünə atıb saçlarını yolsun anız, ay bala, bala ağlamadın bala. Ağlamadım, ağlamadım bala. Bala. Müyesser olmadı bari, yalnız da olsun anı. Baş uzun üstüne atıp saçların yolsun anı. Bala, bala, bala. Kaçıp desinem bir ehmi katüz dağlam. Anız ölünce oğul. Vay deyip yanan ağla, veren de kan bize yiyip, her mekanda ağlamışım. Veli doyunca ağlamak iyi, Kerbela'ya zağlamışım. Ağam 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 ağam. Atamız ölü direhmet, bize bir nevam yaharız. Atamız ölümdir rahmet, bize bir nevam yaharız. Yüzümüze vurma silim, yüzümüze vurma silim. Nazar et Xudaya haris, nazar et Xudaya. Atamız ölübdi rəhmet, atamız ölübdi rəhmet, atamız ölübdi.
binavaya, bize binava. Yüzümüze vurma sili. Nazaret Khudaya, Nazaret Khudaya, Nazaret Khudaya. Atamız ölümdir rahmet, atamız ölümdir rahmet, bize binnava ya hamri. Yüzümüze vurma sili, yüzümüze vurma sili, nazaret Khudaya hare, nazaret Khudaya. Atamız ölübdi rahmet, atamız ölümdi rahmet. Bize binava ay aman ay aman ay aman, yüzümüze vurma ay aman ay aman ay aman, bir daha yüzüme nazaret Khudaya. Narava düzer besilip bu iki latif uzamra, bize sili üste sili, dahı vurmasan duvamra, bize sili üste sili, dahı vurmasan duvamraniye. Dolu boğazımız kan ile, dolu boğazımız kan ile, özüne ile bir nazamra, bu kadar tamam gül etme, sitemi cefam yalnız. Kal her uşak atasız, yüreği olan şikestem, atamız ölüp yetimlik, bizi etme desti bemse, eleyip defa yüzünden, bizi hayli ruh hasta, dahi bir mazul mucurun, bize sen ila ya hadi. Buyurun Resul-i Ekrem, buyurun Resul-i Ekrem, eleyin konağa hürme, atasızlaram garibe, atasızlara garibe, eleyin, eleyin, eleyin zibaz mehembet, konağuş garib atasız, kona kuş garip atasız, bize sen ele himayet, amel-i ilahut meşare, yetişir tıka ya اثر ریام ز زهرا گل باغ
ey derviş biz. Temelim şeriatı tire, gole ruh hepar verük biz. Gole gol şele dina. Terk biz yokunuk nesep de az bas şeyh-i enbiya-i haris Bahan iki bülbül üç yansaslar eleyim olsun bizi dağlar yasayız bizi gül rahat bu gamlu alamız eyledin şah alamız onun diyayır uzayıp semaya Sen bil, Müslüm İbni Əqilin bu iki yetim balası. Ben bu bende okuyayım, dua edeyim. Mənzur Əzadarıqdan dua edeyim. Çok ağlamalıdır. Necə bülbülü qəfəsdə təmən arzusu vardır. Necə ahu yerəməndə xüsən arzusu vardır. Evi yıxılan bu garibler dilinde vatan arzusu vardı. Amalay aman, ay aman, ay aman, ay aman, ay aman. Vatana sevetilenitek, gelirük nevayhan. İz vurma bizi, vurma bizi, vurma bizi. Atamız ölüb, atamız ölüb, atamız ölüb. Yalan rəzə qurbana. Birini de okuyayım, eşkın vadar elədi. Allah'a eşkın. İki bülbül üç qəfəsdə eləyib lə təzə azad. İki bülbül üç qəfəsdə təzə eləyib lə azad. Nə dəvə dubarə salsın bizi dam əmərgəsən yad. Evi yıxılan bizi gül rəha bu qan anamızı eylə dilcə. Ala bak yol gözlere, anamızın indi ahi, ucalıp semayem hariz. Nezel o gavan edup, biz mi geldim illa adem, Baki Muhammedin valiye ve Fatime, والحسن والحسين مرتبة وزادا إلهي يا الله الله يا الله حمي يا الله يا الله يا الله يا الله خدايا عند ورم وش بلان وقرف دار ولن زنرنا
Bu gece her bir ümidilem zülümün balalarının da məni yapıştı. Andı verrem o qatil elinde kalan ellere. Andı verrem o qatile yalvaran balalara. Xuda bizler bu gece zülümün kabzından da zıxal yola salma. Xuda andı verrem o gözü yolda kalan anıya. Andı verrem o gözü yolda kalan bacıya. Bir rozadi heç kim oxumayıbdı bunu. Alar işinden sonra bu ana bacı dünyadan getdiler. Geldiler bunlara kuşlu vereler. Gördüler bazı bir kuşede, ana bir kuşede. Ruh bedenlerinden ayrılıp. Ama eller kalıp yüreğinin başında. Ellerin çenar eliyende gördüler o kallı çeynecileri. Basıblar rehlerinin başlarına. Vallahi hayaman. Ay İlahim andı verrik öyrəh başında qalan ellerem ellerimizin umid gəytərmə İlahim Allah yərhəmin aləri bizlərə müsəllət eləmə Daya bu iki balaca balanın qəbrin umum istəyənlərə nəsib o qismət elə. Hüseyncan deyilər yollar açılıb. Əlhan deyib də zəvvarilər dolan eylar o gözəl hərəmüvə. Ağalıq elə, ağalıq elə, lütfələn. Bir ildə biz bu cəmi yığaq başımıza gələq o gözəl qəbrü. Deyə gəl səlamu aleyk. Ya sar Allah və bnə sari xudaya andı verrük həqiqəti Hüseyin ibn Əliyə xudaya hər yerdə məriz o mərizə tiflin məriz məxsusən iltimas dua eləyiblər xudaya müəccilən şifa inayət elə xudaya əfradlər vardılar bizlərlə indi əsir xak olublar gözləri bir belənçi məcalislərdə qalıb Xudaya hamılarına qəriq rəhmət elə. Xudaya vücud nazənin vəliyyəs İmam-ı zəmanı bizdən razı yox xoşnud elə. Alar iki Tehranın hər nüqtəsindən təşrif gətirirlər. Hüseynin bu əzaxanəsini abad edirlər. Xudaya dünya və ahirətlərini abad elə. Xudaya alar iki məxaric verirlər bərayı. Ebqaya nehzət Hüseyni, Xudaya hamların, hamlarının xidmətin mənzurə nəzər Fatimiyə Zəhra qərar ver. Ey qaffar və bəqi surətil mübarəqədil fatih.